rəqabət olmalıdır. Onsuz iş getmir, amma sağlam rəqabət. O insanlarla heç vaxt dalaşmaram, xətirlərini çox istəyirəm, hamısını da bəyənirəm. Amma rəqs sənətində böyük boşluq var. Burada da rəqabət olmadığı üçün sıxılıram. Rəqslər istəyirəm qurum, amma mənə güc verən yoxdur. Bu sözləri rəqqasə Fatimə Fətəliyeva Instagramda canlı yayımda deyib. Sənətçi izləyicilərin ona ünvanladığı sualları cavablandırıb. Fatimə xına məclisi aparan digər həmkarlarını bəyəndiyini söyləyib. Fətəliyeva hazırda qalmaqal yaşadığı şairə Nazirə Səfərlinin onun məhkəməyə verməsi ilə bağlı suala əsəbləşib. Əl çəkmir, amma o dediyini heç vaxt görməyəcək. İlhamə Quliyevanın bir sözü var idi. Onu demirəm, yaşayarıq, görərik, deyə rəqqasə deyib. Qeyd edək ki, rəqqasə ilə şairə arasındakı qalmaqala Nazirənin sosial şəbəkədə yazdığı bir rəqqasə reklam etdiyim məkanların birinə zəng edib, qışqıraraq deyib ki, bizi dəvət etmirsiniz, kobud şairəni reklama dəvət edirsiniz. Əzizim, vaxtında bizim başımızda böyüyümüz olub, stolların üstündə göbək rəqsi etməyə icazə verməyiblər deyə incə qala bilməmişik, kobud olmuşuq. Demək istərdim ki, ağır ol, amma ağır olsan, dingildədiyim masalar qırılar, bağışda. Sözlər səbəb olub. Ondan sonra Fatimə bu sözlərin ona aid olduğunu söyləyib və qarşı tərəfin ünvanına sərt sözlər işlədib. Nazilə Fatiməni məhkəməyə verərək ya üzr istəyəcək, ya da təzminat ödəyəcək sözlərini deyib.